Salam hörmətli izləyicilərim, bugün mən yeni il süfrəsi üçün gözəl bir salat hazırlayacağım. Videolarım davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına, bunun üçün bizə lazımı 400 qram toyuğun filesi, duzluyuram hər iki tərəfini, qırmızı şirin biber əlavə edirəm, toz biber, sarı kökünü əlavə edirəm, istədiyiniz ədviyyatlar əlavə edə bilərsiniz. Tam belə qəşən qarışdırıb, bunu canına yerisin duzu və qoyuram qızarmağa yağda. İki tərəfi o yüz bu yüz qəşən qızardacağım. Bu cür toyuq salatlarda çox gözəl olur. Adi suda bişirməyin toyuğu, bu cür eləyin, salat çox ləzzətli olur salatlar. Qızaran vaxtı su əlavə edirəm, haradasa bir stəkana yaxın su əlavə edib, qapağını qoyuram, suyu çəklənəcən, pişir. Toyuq tam hazırdır, pendir lazımdır. Bir stəkan düyünü yumuşam və qaynatmışam, bu qədər olubdur, yumru düyüdür. 150 qram konservləşmiş göbələkdir. Şüyüddü və 4 ədəd yer kökü. Ən birinci toyuğu xırda-xırda doğruyuram. Bu cür bişən toyuğun dadı tam özündə qalır. Çox dadlı alınır salat. Toyuğu tam doğradım. Pendiri rəndədən keçirirəm. İstədiyiniz pendir ola bilər, zövqə görə hansı pendiri xoşlayırsınız, eləyə bilərsiniz. Yer kökünü də rəndədən keçirirəm. Göbələyi isə xırda-xırda doğrayacağım, nazik doğrayacağım belə. Qaba biraz mayonez əlavə edirəm və birinci düyünü. Həmişə kartofla salatlar eləmişik, düyünlə eləyin, çox ləzzətli alınır. Vilka ilə belə sıxlaşdıran forma verirəm və üzərinə mayonez eləyəcəm. Duz əlavə eləməyəcəm, düyüdür, toyuqdur, hamısı bişənə duz əlavə eləmişəm. Göbələk də konservləşmişdir, duzu var. Üzərindən toyuq da əlavə elədim, onu da üzərinə mayonezi, yer kökünü əlavə eləyirəm. Onu da üzərinə yenə mayonez əlavə eləyirəm. Və göbələyi ən üstdən yerləşdirirəm, belə. Üstdən yenə də bir az mayonez edirəm. Ən çox mayonezi toyuğun üstündən eləyin ki, toyuq yumuşaq olsun. Toyuğa çox mayonez tələb olunur o qata. Və pendirlə salatı tam yığdım. Üzərini narın doğranmış şüyütlə belə bəzəyirəm. Və kənardan belə bir nazik gedirəm şüyütlə. Yumurta, suda bişmiş yumurtadır. Mən adi belə kəsdim. Siz onu içərsin, sarısını çıxardıb, xırda doğrayıb, mayonezlə qatıb, şüyüt narın doğrayıb içinə yığa bilərsiniz. Mən adicə ilə kəsdim və yumurtaları belə bəzəyirəm. Mixəngdən istifadə edirəm. İki dənə gözünü düzəldirəm mixəngdən. Və burnunu. Qulağı üçün yer açıram, bir az yumurtadan çıxardıram. Və yer kökünü yumru halqa kəsib, ora yerləşdirirəm. Nazik bir yer kökü kəsib, quyruğunu da ilə düzəldirəm. Salatımız tam süfrəyə hazırdır. Siz də hazırlayın, nuş olsun. Videolarım davamı üçün bəyən düyməsini basıb, abunə olmağı unutmayın.